Salam dəyərli kanal izləyicilərimiz, Xırdalan şəhərində Prospekt yola yaxın yeni bir həyət evi satışa çıxardılıb. Evimiz 2 mərtəbədən ibarətdir. 4 otaqlıdır. Bura evin həyət hissəsi bu formada, yer ağlay döşəmə döşənilib. Keçək sizi evin daxili hissəsi ilə tanış edeyim. Görürsünüz. Super təmirli bir evdir. Birinci mərtəbədə bir qonaq otağı, mətbəx və sanitar qovşaq yerləşir. Bura evin qonaq otağıdır. Çox geniş bir qonaq otağıdır. Gözəl bir dekor olunub. Bura mətbəxidir. Sanitar qovşaqlar, hər mərtəbədə ayrı-ayrılıqda sanitar qovşağı var. Bura birinci mərtəbənin sanitar qovşağı. Evdə qaz, su, işıq daimidir. Keçək sizi ikinci mərtəbə ilə tanış edeyim. Çox işıqlı bir evdir. Bura formada digər bir sanitar qovşağıdır. Belə bir yataq otağı var. 3 yataq otağından ibarətdir evdə. Ağ qapılarla yığılıb. Bura digər bir yataq otağıdır. Ən geniş yataq otağı bu formada görürsünüz. Işıqlı bir evdir. Otaqda 2 pəncərə yerləşdirilib. Dəyərli kanal izləyicilərimiz, bu evi əldə etmək istəyən müştərilərimiz bizimlə əlaqə saxlaya bilər. Kanalınıza abunə olmağı unutmayın. Bugünə bu qədər.